Turşməzə dadları sevənlərin çox sevəcəyi yemək olan kənd toyuğundan şabalıdlı nar qovurmanı necə hazırlayıram sizə göstərmək istəyirəm. Öncədən qaynatdığım toyuqların hər iki üzünü kərə yağında qızardıram. Toyuqlar qızardıqdan sonra üzərinə fal-fal doğradığım soğanları əlavə edib toyuqlarla bir yerdə qovururam. Soğanlar qovrulana qədər mən də nar qovurma ilə ən çox yaraşdırdığım qarnir olan plov hazırladım. Düyünü əvvəlcədən mütləq duzlu suda gözlədib elə bişirirəm. Bişən düyünü süzdükdən sonra dibinə yağ qoyduğum qazana düyüləri əlavə edib üzərindən kərə yağını və sar kökünü vurub dəmlənməyə qoyuram. Bu vaxta qədər soğanlar da qovrulub hazır olur. Bu etapda üzərinə təmizlənmiş şabalıd, 2 qaşıq da alça turşusu vurub ətin suyundan da əlavə edib qarışdırıram. Daha sonra təmizlənmiş 1 ədəd nar da bura əlavə edirəm. Bütün ərzaqlar tam bişdikdən sonra hazırdır. Edəcək olanlara nuş olsun. Hələlik gələn videolarda görüşənədək.